Bildiyiniz kimi 2024-cü il oktyabrın əvvəlində ATƏT-in Varşavada keçirilən insan ölçüsü konferansında ABŞ dövlət katibinin demokratiya, insan haqları və əmək məsələləri üzrə köməkçisi Daphne Rand ABŞ tərəfindən Dağlıq Qarabağda beynəlxalq humanitar hüququn və insan hüquqlarının iddia edilən pozuntularının nəzərə keçirilməklə davam etdiyi barədə fikirlərini əks olunduğu bəyanat səsləndirmişdir. ABŞ dövlət rəsmisinin səsləndirdiyi bir tərəfli və qərəzli fikirlər tamamilə qəbul edilməzdir. İlk növbədə Azərbaycanın suverenliyinə və ərazi bütövlüyünə qarşı hörmətsizlikdir. Mən buradan həmin dövlət rəsmiləri və eləcə də digərlərinə səsləndirirəm. Dağlıq Qarabağ adlı anlayış yoxdur. Qarabağ var və o da tarixən Azərbaycan ərazisi olub və hər zamanda Azərbaycanlı olacaqdır. Təəssüflər olsun ki, bu tip bəyanatlar ilk öncə Azərbaycan və ABŞ arasında iştərəkli və çoxtərəfli formatlarda davam edən uzun müddətli münasibətləri zərbə altına alır. Ötən illərə nəzər salaq. ABŞ prezidenti tərəfindən möhtərəm prezident İlham Əliyevə 28 may müstəqillik günü, eləcə də 3-5 iyun 2024-cü il tarixlərində Bakı Enerji Həftəsinin keçirilməsi münasibəti ilə ünvanlanan məktublarda Ağ Ev rəsmən Azərbaycanla Ermənistan arasında sülh sazişinin qısa zamanda imzalanmasında maraqlı olduğunu və sülh sazişinin imzalanması ilə Azərbaycanın regionda rolunun əsaslı şəkildə dəyişəcəyini, bu mənada Azərbaycanın bölgədə liderliyini qəbul edəcəyini bildirmişdir. Əlbəttə, mən bu faktı əbəs yerə xatırlamadım. ABŞ hökuməti Qarabağda beynəlxalq humanitar hüququn və insan hüquqlarının iddia edilən pozuntularını nəzərdən keçirməklə Azərbaycana qarşı növbəti dəfə ikili standartlar nümayiş etdirərək öz saxta, ikiyüzlü və riyakar mövqeyini ortaya qoyur. ABŞ rəsmilərinin Azərbaycan əleyhinə səsləndirdiyi bu iddialar separatizmin və Ermənistan daxilindəki revanşist qüvvələrin təşviqindən başqa bir şey deyil. Sual olunur, niyə 30 ilə yaxın müddət ərzində ABŞ-Ermənistan-Azərbaycan münaqişəsinin həllində vasitəçi ölkələrdən biri olaraq Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazilərinin Ermənistan tərəfindən işğal altında saxlanılmasına, şəhər və kəndlərimizin viran qoyulmasına, tarix, mədəniyyət və dini abidələrimizin, o cümlədən məscidlərimizin dağılmasına göz yumdu? Niyə Azərbaycanın suverenliyinin və ərazi bütövlüyünün dəstəklənməsini, etnik təmizləmənin qurbanı olmuş 1 milyondan artıq Azərbaycanlı qaçqın və məcburi köçkünlərin hüquqlarının müdafiəsi və humanitar yardım göstərilməsi məsələsini dünya birliyi qarşısında bu qədər qətiyyətlə təşviq etmədi? Beynəlxalq öhdəliklərə uyğun olaraq o cümlədən BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi çərçivəsində Azərbaycan ərazilərinin işğaldan azad edilməsinə, Ermənistan silahlı qüvvələrinin Qarabağdan qeyd-şərtsiz çıxarılmasına, o cümlədən erməni qondarma rejiminin ləğvinə çağırışlar etmədi. Əlbəttə, ABŞ və digər vasitəçilərin beynəlxalq hüququ heçə saymaları, Azərbaycana, habelə beynəlxalq sülh və təhlükəsizliyə qarşı təhdidlərə laqeyd münasibəti Azərbaycanı öz torpaqlarına dəmir yumruq və hərbi gücü ilə azad etməyə sövq etdi. Lakin təəssüflər olsun ki, Azərbaycan bu günə qədər erməni vandalizminin ağır və acı nəticələri ilə üzləşir. Ermənistan 30 il ərzində Azərbaycana qarşı nəinki etnik terror, eyni zamanda ekoloji terror siyasəti həyata keçirib. İşğaldan azad olunmuş ərazilərdə işğal müddətində, eləcə də 44 günlük vətən müharibəsi ərəfəsində ermənilər tərəfindən ekoloji tarazlıq tamamilə pozulub, təbii sərvətlərimiz talan olunub, su ehtiyatları çirklənib, minlərlə hektar meşə sahələri yandırılıb, Qarabağımızın zəngin flora və faunası məhv edilib, milyonlarla minalar bastırılıb, bir sözlə ərazimiz yaşayış üçün tam yararsız vəziyyətə salınıb. Torpaqlarımızın işğaldan azad edilməsindən sonra həmin ərazilərimizdə aşkar olunmuş kütləvi məzarlıqlarda ekskumasiya işlərinin aparılması nəticəsində Ermənistan tərəfindən əsir və cirov götürülmüş şəxslərin işgəncələrə, zorakılığa və qeyri-insani rəftərə məruz qaldığı, qalaraq qətlə yetirildiyi barədə təşrib edilməz sübutlar toplanmışdır. Hələ bu azmış kimi, azğınlaşmış ermənilər törətdikləri iri miqyaslı cinayətlərin izlərini itirmək və hüquqi məsuliyyətdən yayınmaq üçün kütləvi məzarlıqları məqsədyönlü şəkildə məhv etmişlər. Bu faktlar beynəlxalq hüquqa, həmçinin uzun illərdir yaxınlarını gözləyən itkin ailələrinə və insanlığa qarşı hörmətsizliyin bariz nümunəsi deyilmi? Biz ABŞ və Avropa Birliyinə daha hansı faktları təqdim etməliyik ki, Azərbaycana qarşı ayrı-seçkiliyə son qoysun? ABŞ dövlət rəsmilərinin bəyanatlarında irəli sürülən iddialardan fərqli olaraq, Azərbaycan hökuməti Ermənistan Respublikasının Azərbaycan Respublikasının Qarabağ bölgəsində yaşayan erməni sakinlərin Azərbaycan cəmiyyətinə dayanıqlı reinteqrasiyasının təmin edilməsi
və Azərbaycan dövlətinin himayəsindən istifadə etməsinə imkan yaradılması məqsədi ilə Qarabağ bölgəsində sosial, humanitar, iqtisadi, infrastruktur məsələlərinin həlli istiqamətində kompleks tədbirlər həyata keçirir. Azərbaycan hökuməti öz xarici siyasətində hər zaman beynəlxalq öhdəliklərinə uyğun hərəkət edərək beynəlxalq hüquq norma və prinsiplərini prioritet hesab edir. Eyni zamanda Azərbaycan belə əsassız təhdidləri və qərəzli iddiaları qəbul etməyəcək, öz milli maraqlarına zidd olan bütün mənfi addımları qətiyyətlə və adekvat şəkildə cavablandıracaq. Prezident İlham Əliyevin oktyabrın 4-də Cəbrayıl şəhərində sakinlərlə görüşündə söylədiyi kimi, biz ancaq öz gücümüzə arxalanmalıyıq və heç bir vədlərə, heç bir şirin sözlərə, yalançı ifadələrə aldanmamalıyıq.